Bismillahirrahmanirrahim. Elhamdülillahi ve salatu ve selamu ala Resulillah amma ba'd. Bugün Müslümanların Kurban Bayramı günüdür. Bayram günü insanların toplandığı, insanların bir araya geldiği gün hesab olunur. Başka milletlere, başka diyanetlere baksak görürük ki, keçirdikleri bayramları gururla, kibirle, kiminsə haqqına girməklə, içkiçməklə ve birçok günahlar etməklə, başkalarının üzerine kibirli olarak davranarak bayramlarını bu şekilde qeyd edirlər ve bu şekilde geçirirler. Ama İslam dininde baksak görürük ki, İslam menhecinde, İslam aleminde, İslam dininde bayram hem emeldir hem de ibadettir. Çünkü Müslümanlar bugünkü günde bayram günlerinde birbirlerini tebrik edirlər, birbirlerine hayır dua edirlər, birbirlerini bağışlayırlar, birbirlerinin hakkını qaytarmağa həris olurlar, ictimai əlaqələrini möhkəmləndirirlər. Ortada sevgi, məhəbbət, sevinç və xoşbəxtlik zuhur olur. Əli radiyallahu anhu buyurur ki, bayram günündə qəlblərinizi birləşdirin, bir-birinizi sevindirəsi gözəl, hikmətli sözlər və hekayələr danışın. Çünki insanların bədənləri yorulan kimi, İnsanların qəlbləri də yorulur. Əslində, müsəlman üçün bayram bilirsinizmi nə sayılır, qardaşlar? Sevinç günü, günah etmədiyi gün, Allah Azzə və Cəllənin ən çox zikir etdiyi və ən çox şükür etdiyi gün. İmam Həsən Əl-Basri rahiməhullah buyurur, müsəlmanın bayramı o gündür ki, o gün Allaha qarşı asilik etmir, Allahı zikir edir və həmin gününü Allaha itaətdə keçirir. Allah Azze ve Celle Kur'an-ı Kerim'de Hac suresinin 32. ayetinde buyurur. ذَٰلِكَ وَمَنْ يُعَظِّمْ شَعَائِرَ اللّٰهِ فَاِنَّهَا مِنْ تَقْوَ الْقُلُوبِ Hakikaten kim Allah'ın şuar koyduğu, alamet koyduğu günleri değerlendirirse bilsin ki bu kalplerin tekvasındandır. Ona göre Müslümanlar Allah'ın emrine temsil olarak, teslim olarak, itaat ederek bu güzel günleri təbriklərdə keçirirlər. Və mən də bu bayram münasibəti ilə, Qurban bayramının münasibəti ilə bütün müsəlmanları qəlblə təbrik etmək istəyirəm. Allah Azza və Cəllədən gözəl adları ilə, uca sifətləri ilə diləyirəm ki, etdiyiniz və etdiyimiz bütün salih əməlləri qəbul etsin və bu bayramı mübarək olaraq keçirməyi nəsib etsin. Allah Azza və Cəllədən diləyirəm ki, qəlbimizdə olan bütün kini, bütün həsədi, bütün paxıllığı və nifaqı Allahın xoşuna gəlmədiyinə varsa qəlbimizdən çıxartsın və yerinə iman, taqva, ixlas, sevinç və xoşbəxtlik doldursun. Və İslam dinində müsəlmanlar bir-birlərini istədiyi kimi gözəl sözlərlə təbrik edə bilərlər. Deyə bilərlər ki, Allah bizdən və sizdən qəbul etsin salih əməlləri. Bayramınız mübarək olsun. Allah sizi yüz belə bayramlara, çoxlu belə bayramlara çatdırsın. Və buna bənzər oxşar təbriklərlə bir-birlərini təbrik edə bilərlər. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.